Hörmətli izləyicilər, mən bu gün Göygöl rayon icra başçısı Arif Seyidovun qanun üstləmələrindən danışmaq istəyirəm. Göygöl rayon icra başçısı Arif Seyidov, Göygöl rayon bələdiyyəsinin sədri Mikayıl Hacıyevlə, hansı ki o Mikayıl Hacıyevin bugünkü gün 70 yaşını keçibdir, o Göygöl rayon bələdiyyəsinin sədri işləyir və torpaqları Göygöl rayon torpaqlarını satmaqla, talamaqla məşğuldur icra başçısının əlindən. Qeyd edeyim ki, arxitektura şöbəsinin müdürü də Fikrət İsmailov, o icra başçısı Arif Seyidovun qudasıdır. Bunun da 80 yaşı var. Bu qocaları yığıb başına bu icra hakimiyyətinə. Bunu təsəvvür edin, səhər açılır, bu adam 80 yaşı var, əli ayağı əsə-əsə bu adamı gətirirlər icra hakimiyyətinə. Əlindən tutaraq icra hakimiyyəti bunu işə gətirirlər. Bu nə qədər gülüncdür, nə qədər bu biabırçı bir vəziyyətdir ki, nə məcburdur ki, bunu 80 yaşı olduğu halda bunu gətirib icra hakimiyyəti arxitektura şöbəsinin müdürü vəzifəsində bunu saxlayıblar. Bu hər gün gəlir orada qol çəkir və bu işləyir. Nə məcburdur? Mikayıl Hacıyevin gözünün bir saf semiz görmür, kordur. Bu adam görmə qabiliyyəti bunun yoxdur. Bir gözünlə nə məcburdur bunu 70 yaşında bunu gətiribsən? 15 ildir bunun bələdiyyə sədri kimi bu işləyir. Nə məcburdur? Bunun əlinlə bu torpaqları satır. Qeyd edeyim ki, 2015-ci ilin yanvarın birinə qədər ölkə prezidentinin sərəncamından tikilən torpaqlara 60 manat rüsum haqqı ləğv edilmişdi. Amma hansı ki, bugünə qədər həmən 60 manatı vətəndaşlara ödədirlər. Yazılar icra hakimiyyətinin hesabına keçir. Aparır arxitektoranın müdürünü Fikrətin açdığı hesaba köçürürlər icra hakimiyyətində. Nə qədər bu rayon, rayonla bağlı nə qədər şikayət eləmək? Bütün iflic vəziyyətindədir bu rayon. Rayona şikayət olunur, gəlib baxan yox, bir araşdıran yox ki, bunların bir fəaliyyəti bir araşdırılsın ki, bunlar indiyə kimi nə qanunsuzluqlarla məşğul olurlar.